Heç olmasa mart və aprel aylarının su, işıq, qaz, eee, pulu əf olunmalıdır. Amnistiya verilməlidir. İndi mənim uşaq pulu məsələsi o biraz qlobal məsələsi, amma heç bir də problem yoxdur. 1 milyard uşaq pulu məsələsini həll eləyir. Nə e, niyə bunu eləmirsiniz zatən? Ya bu millətin pulu gəlir də, bu millətə gəlir də pul. Bu millət də sakit, arallı bir millətdir. Siz bunu niyə eləmirsiniz? Bu ya siyasət məhbsuslar üçün e, F imzalanmır. Yoxdur artıq. Mən gördüm ki, baxıram ki, bu gedişatla da çatmaq mümkün deyil. 1 həftə qaldı. Ayın 18-i artıq son 19 <coughs> 12 -si 12, 12, 19 beş gün, 19-undan da təətildir. Bu gün də ayın 11-idir. Sabah 12-si, 13-ü, 13-ü, 19-u 5 gün. 5 günə də nə F sərəncamı imzalanmaz, nə də ona hazırlıq olmaz. İstəsə prezident istəsə onu imzalayır. İstəsə imzalayır. Nə böyük şeydir. Hazır əfsərəncamları, əf silahları var. Fuad Ələsgərova əmr verilsin, 2 dəqiqə hazırlayardı. Amma istərliyi adamları yox. Dövlətə lazım olan və dövləti qınaqlardan qurtaran bir əf silahı lazımdır. Mən deputatlardan onu xahiş edirəm. Bax, bu günlərdə Vahid Əhmədovun adını çəkdik, 75 illiyini bir də təbrik eləyirik və çox ciddi. Mən düşünürəm ki, Azərbaycan da 75 illiyi keçirməli idi Vahid Əhmədovun və ona prezident səhəncamı olmalıdır. Neçə Vahid Əhmədovumuz var ki? Baxın, başqa bir deputatımız var, Fazil Mustafa. Yəni əziz tamaşaçılar, bəzən bə, bə, bəzən gördüyümüzlə deməli, haqqı deməli, haqdırsa deməli, Fazil Mustafa son günlərdə çox ciddi fəaliyyət göstərir. Çox ciddi sözlər deyil. Və biz onun bütün imkanımız olanda videolarını bizə göndərdikdə təqdirdə biz onu yerləşdiririk. Təkcə Məlik Məmməd məsələsi idi mi, yoxsa deputat məsələsi idi mi? 100 min bağış var e Fəzil Mustafa'ya bir gün içində. Mən onlara üç tuturam. Vahid Əhmədova deyirəm, mən Fəzil Mustafa'ya deyirəm, mən digər dostlara deyirəm. Yəni bu milli Milli Məclis həm də humanizmin bir mərkəzi olmalıdı, əz istəməşdılar. Əfsələncamlar verilsin. Komunal xərclərdə əfsələncamları amnestiyalar çıxsın. Pandemiya dövrünün bütün cərimələri ləğv olunmalıdır. Pandemiya dövrünün bütün cərimələri ləğv olunmalıdır. Pandemiyada olunan bütün cərimələr ləğv olunmalıdır, əziz tamaşaçılar. İstəyirsiniz bir gün oturun burada, axşama kimi bunu təkrar eləyin. Belə olmaz axı. 10 milyard pul gəlir, bu millətin pulu da kişidir. Bu millətin haqqıdır. Abu millətə bir hörmət eləyin. Bu millətə müəyyən şeylər eləmək lazımdır. Ə, bu millət sevməlidir ki, mənim dövlətimdir, mənim neftimdir, mənim qazımdır. Deyilmi? O zaman biz dünyada dirəncli olacağıq. İndi biz dünyanı müzakirə edirik. İnsanlar da deyək ki, müəllim, nə vəcbi? Putin orada nə elədi, və hətta Ukrayna nə elədi? Mən acam da onunsuzdur. Amma insanlara biraz kömək eləmək lazımdır ki, çox eləmək lazımdır. Amma biz də vəziyyəti göründü deyirik, heç olmasa 2 ayın kommunal xərclərini yığışdırın. Belə əziz tamaşaçılar, deməli 7000-ə qədər